Vaşinqtonda Azərbaycan xarici işlər naziri Ceyhun Bayramov və Ermənistan xarici işlər naziri Ararat Mirzayan görüşüb. Görüşün baş tutduğu məkanda nazirlərin Amerika Birləşmiş Ştatları dövlət katibi Antony Blinken ilə birgə görüşü də keçirilib. Nazirlər mümkün sülh müqaviləsinin elementləri ilə bağlı fikir mübadiləsi aparıb, hələ də həll edilməli olan bir sıra məsələlər olduğuna qeyd ediblər. Hər iki tərəf Azərbaycan və Ermənistan liderlərinin oktyobrun 6-sında Praqada, oktyobrun 31-ində isə Sochi-də keçirdiklərini görüşlərdə götürdükləri öhdəliklər bir də təsdiq edib. Onlar danışıqları sürətləndirmək və yaxın həftələrdə daha bir görüş təşkil etmək barədə razılığa gəldilər.